Ümumiyyətlə, iş Mingəçevir sevir işi ilə bağlı idi, orada baş verən hadisələr, amma əksər suallar Meydan TV ilə bağlı. Necə əməkdaşlıq edirsiniz, hansı əsaslarla, nə vaxtdan, hansı müddət, ümumiyyətlə, bundan əvvəlki jurnalistikə fəaliyyətim, təhsil və s. bu haqda suallar oldu. Bir mən ümumiyyətlə Mingəçevirə aidiyyətim olmadığı üçün rahat ifadəmi verdim və 3 saat içəridə qaldım. Bu hadisələrlə bağlı, desən, sizdə sosial şəbəkədə gedən şəkillərin mənbəyini öyrənmək istəyirlər, mən belə başa düşdüm. Ondakı şirin ona aidiyyəti yoxdur. Çox yaxşı 3 saat ərzində çox mədəni formada bizlə davrandılar, özü də bilir. Hələ yaxşı ki, mən onları şirinin əlindən aldım. Nə demək olar şirin? Şirin çox aktivdir, xoşuma gəldi. Axıra qədər də ifadəsində oxudu ki, onun ifadəsində başqa əlavələr olunmasın. Yaxşı, normal. Bugün ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsini çağırdılar ifadə verməyə Mingəçevir işi ilə bağlı şahid qismində. İfadəmi oradakı jurnalist fəaliyyətlə bağlı suallar oldu, onları cavablandırdım. Bir də Meydan TV-nin fəaliyyətlə bağlı suallar verildi. Mən də bu hamıya məlumdur. Mən də bildirdim ki, Meydan TV ilə heç bir əməkdaşlığım olmayıb, heç vaxt onlarla işləməmişəm.